Ermənistanda vəziyyət yetərincə qarışıqdır. Odlu silahlarla qətl hadisələri artır, ölkə getdikcə kriminal hadisələrin mərkəzinə çevrilir. Paralel siyasi vəziyyət də gərgin olaraq qalır. Ermənistanın Rusiyadan geri çağırılan səfiri, ölkənin sabiq müdafiə naziri Vağarşa Karutsunyan həbs edilə bilər. Onun adı qanunvericiliyin pozulmasının iki maddəsində, küllü miqdarda korrupsiyada və saxtakarlıqda hallanır. Ermənistanın 44 günlük müharibədəki acı məğlubiyyətindən cəmi 12 gün sonra müdafiə naziri təyin edilən Karutsunyan 2021-ci il yılın 20-sinin vəzifəsinin öhdəsindən gələ bilmədiyi üçün postu təhvil verib. Bir müddət sonra Rusiya Federasiyasına səfir təyin edilib, lakin ötən gün Karutsunyan geri çağırılıb. Erməni mətbuatına açıqlama verən ölkənin baş prokuroru Anna Vardivisyan Karutsunyanın əməllərində cinayət motivlərinin olduğunu bildirsə də, istintaqın sirrini nəzərə alaraq geniş məlumat verməkdən yayılıb. Qeyd edək ki, Vağarşak Karutsunyanın yerinə Paşinyanın parlament də təmsil edilən Vətəndaş Müqaviləsi Partiyasından deputat seçilən 64 yaşlı oliqarx biznesmen Gurgen Arsenyan təyin edilib.